Burada narazılıq nədən ibarət idi? Araz'ın topu qəbul etdiyi anda, yəni Qarabağ tərəfi etiraz edir ki, amma etirazlar əvəzsizdir. Yəni Araz gövdəsini qoyur topla rəqibin arasına. Yəni burada tərtəmiz topu alır. Bir balaca düzdür, hərəkətdə sərtlik var, amma ki o qaydalar topu götürür, topu götürür. Çobudluq edir. Yəni. Burada Qarabağın etirazı əsasdır. Burada əsassızdır Qarabağın etirazı. Keçək sonuncu epizoda.